Mənim diplom işim məhz Birinci Dünya Müharibəsi idi. Burada Birinci Dünya Müharibəsi zamanı qərar vermə prosesini mən araşdırırdım. Və müharibə zamanı Almanya dövləti, o vaxt ümumiyyətlə müharibə aparan dövlətlər, onlar çalışırlar ki, maksimum şəkildə qarşı tərəfin qəddarlığını gizlətsinlər. Səbəb ondan ibarətdir ki, bu qorxunu yayır. Biz əgər bugün həmin faktları açmış olsaq, həmin faktları biz üzə qoymuş olsaq, bu hakimiyyətin nə qədər terror olduğunu üzə çıxartmış olur. Və belə olan halda mən düşünürəm ki, biraz da biz hakimiyyətə daha dəstək vermiş oluruq ki, bu xofu yaymış oluruq. Amma əgər sistem dəyişəndən sonra onda bu məsələlər üzə çıxsa və ona buna uyğun olaraq cəzalar tətbiq olunsa, onda mən düşünürəm ki, bəli, bu problemi kökündən həll etmiş olacaq. Amma indi biz bunları yaysaq, mən sözün əsl mənasında düşünürəm ki, bu müəyyən qədər insanlarda daha çox qorxu hissini yayacaq. Onsuz da insanlar dəhşətli şəkildə qorxurlar bu rejimdən.